Xəbər verdiyimiz kimi, Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi, tanınmış aparıcı Anar Nəcəfli sosial şəbəkə hesabında status yazaraq bildirib ki, onun övladının oxuduğu sinifdə vəzifəli şəxslərdən birinin nəvəsi də oxuyur və sinifdə mühafizə ilə birlikdə oturur. Tanınmış aparıcının açıqlamasında mətbuatda və sosial şəbəkələrdə geniş müzakirə olunub. Bu müzakirələrdən sonra Anar Nəcəfli yazdığı statusu sosial şəbəkə hesabından silib. Aparıcının bu addımı sosial şəbəkələrdə yeni müzakirələrə səbəb olub. İddia olunur ki, aparıcının məlum statusu silməsi nəvəsini sinifə cangüdənlə göndərən məmurun təzyiqi nəticəsində olub. Big Az bildirir ki, məsələ ilə bağlı Yeni Avaz.com-a açıqlama verən Anar Nəcəfli bildirdi ki, həmin statusu özü silib və buna görə heç kim ona təzyiq etməyib.